gücümüz çatıbsa bunu elədik. Amma o nankorluq, satqınlıq buna imkan vermədi. Polkun komandiri, qriyyatlı bir oğul Arif Paşayev bunu işdən azad edilər o məqamda. Ki vəzifədən azad edilər. Buna baxmayaraq gəlir Laçın polku qaldı, axıra qədər vuruşlar. Biz veteranları qoy hamımız qırlaq. Nəyə gücüm çatsa onu eləyirəm. Qoy laf cavanlarımızla da, mənim laf oğlumun qalanı da, o qardaşım onunla. Amma bu dünya təhqirindən biz tutaraq. Mən unutmaram ki, o aparılan siyaset nəticəsində dünya devletlerinin həqiqətən də başa düşür ki, bizim günahsız yerə o torpaqlarımız zəbt olunubdur, qeyri-qanun olaraq burada nə fəlakətlər törüyür, onu da hiss eləyiblər. İndi mən gümanım var ki, torpaqlarımız əgər olmasa da biz gərək silaha sarınıb, bir nəfər kimi qocalı, cavanlı torpaqlarımızı xilas etməliyik. Naltökən qayalar sinəsindəki bu diyarımızın şirin solu, turş solu, isti solu bulaqları 14 ildəki düşmən tapdağı altındadır. Milli varlığımız haqqında soraqları bu günümüzə getirən, neçə minilliklərdən bəri tarixi həqiqətlərdən söz açan abidələrimiz viran oldu Laçında. O zamanlar Laçın rayonun ərazisində hərbi hissələr yox idi. Ümumiyyətlə, və bütün bu yük ancaq Laçın rayon polisinin şəxsiyyətinin üzərinə düşürdü. Polis şöbəsinin elə bir hərbi sursat cəhətcən maddi texniki bazası yox idi. Ancaq tabel silahının hesabına, əhəldə olan yerli ov silahlarının hesabına biz postlar təşkil edib Laçın rayon əhalisini bu yağı düşmənlərdən qoruyurduq. Və bu proses uzun müddət demək olar ki, davam etdi. Lakin sonralar bu getdikcə bu başıbozuq dəstələr əmələ gəldi. Hərə bir necə deyərlər, özün bir dəstə yaratdı. Nizam-intizam pozuldu, öz başınalıq yarandı və tədricən polis şöbəsinin şəxsi heyəti bu işlərdən ön plandan arxa plana keçirildi. Hakimiyyət böhranı və kreslo davası bütün bunlar hamısı gətirib o vəziyyətə çıxartdı ki, Laçının artıq başı üzün qalabalıqlar aldı, Laçının işğal təhlükəsi yarandı və ermənilər də bu işdən istifadə etdilər. Keçmiş döyüşçü kimi mən bunu qətiyyətlə deyirəm. Laçın rayon polis şöbəsinin 3 əməkdaşı ən yüksək fəxrada milli qəhrəmanlığına layiq görülmüşdür. Biz torpaqlarımızı geri alacağıq. Biz ermənilərin nə cür döyüş qabiliyyəti olduğunu da yaxşı bilirik. Biz ermənilərin nə cür keyfiyyətlərə malik olduğunu, ermənilərdən biz danışarkən həmişə onlarda qorxalıq rəmzi kimi danışırdıq biz. Nə oldu ki, indi erməni gəlib bizim torpaqları işğal etdi erməni? Bu keçmiş rəhbərlərin, necə deyirlər, bu kreslo üstə mübarizə aparanların işlərinin, bunların sərsəsizlərinin nəticəsində bizim torpaqlar verildi. Yoxsa bizim torpaqlar veriləsi döyüldü, bizim döyüşən xalqımız var, bizim cəsur oğlanlarımız var. Biz torpaqlarımızı qaytaracaq və qaytaracaq bir sübut edəcəyik ki, biz heç vaxtı biz erməni çıxarsanlar bir qarşı onun torpağımızı bəxş etməyəcəyik, onlara bağışlamayacaq. Hələ 1988-ci ildən erməni separatizmi nəticəsində Respublikamızdan təcrid olunaraq blokada şəraitinə düşən Laçın 1992-ci il may ayının 18-də erməni və rus hərbi birləşmələri tərəfindən işğal olundu. Respublikanın o zamanki səriştəsiz rəhbərlərinin səhlənkarlığı ucbatından Ermənistanla Dağlıq Qarabağ arasında dəhliz rolunu oynayan Laçın erməni silahlı qüvvələrinin əlinə keçdi. Laçın işğalına Şuşanın işğalı kompleks halda götürülməlidir və kompleks halda təhlil olmalıdır. Çünki Şuşa və Laçın elə bir durumdaydılar ki, və onların hərbi cəhətdən yerləşməsi elədir ki, Laçının işğalı Şuşanı tam mühasirə vəziyyətinə salırdı. Çünki Şuşa Dağlıq Qarabağ istiqamətindən mühasirə vəziyyətində idi və yeganə giriş və çıxış Laçından idi. Digər tərəfdən Şuşanın süqutu isə Laçını tam qapanmamış mühasirə vəziyyətinə salırdı. Ona görə də bunların həmişə işğalından danışırsa, mən göstərirəm ki, Laçın və Şuşa döyüş meydanında kürək-kürəyə sökənmiş cəngavara bənzirdilər.
Bunların birinin ləğvi, birinin məhv edilməsi, birinin aradan qaldırılması, digərinin arxadan zərbə almasına şərait yaradırdı və birinin olmaması digərinin müdafiəsinin, etibarlı müdafiəsinin təşkil etməyə imkan yaratmırdı. Yəni, Laçınla Şuşanın o vaxtı durumu belə idi. Çünki məsafə baxımından bunlar birbirinə çox yaxın ərazilərdir. Və Şuşanın işğalı Laçının işğalına yol açdı. Hadisələrin gelişində maraqlı nüanslar vardı. Təsəvvür edin ki, 30 aprel 1992-ci ildə əmr verilir. Mən bu əmri təqdim edəmişəm məhkəməyə, eyni zamanda həmin əmr məndə var. Əmr sizin qarşınızdadır. Gördüyünüz kimi həmin əmrdə göstərir ki, Laçın polku ləğv edilsin və 704 nömrəli briqadan tərkibinə verilsin. Burada nə yazılır? 8-11-ci polkun adından bundan sonra danışmaq qadağan olursun. 1 may 1992-ci ildən 8-11 sayılı hərbi hissənin əvvəlki hərbi adından istifadə qadağan olunur. Və hərbi hissənin komandirinə, yəni mənə əmr olunur ki, bütün texnika, silah və hərbi əvadanlıq və inventarlar 704 nömrəli hərbi hissənin komandirinə təhvil verilsin. Əgər hərbi hissə tabi oturursa, onda mənim silahımı, sürsatımı, hərbi avadanlığımı alıb başqa hissələrə vermirlər və təbii ki, mənim hərbi hissəmin də adına mənim əmr vermək səlahiyyətlərimi ləğv eləmirlər və hərbi hissənin bütövlükdə ləğvi haqqında maddə olmur. Yəni bu, o vaxtlar belə bir məsələ baş vermiş ki, bu əmr veriləndə hərbi əmrin başında yazır ki, hərbi hissənin tabi etdirilməsi haqqında. Amma bu əmrin şapkasıdır. Əmrin mahiyyəsi gördüyünüz kimi gözünüzün qabağındadır, hərbi hissənin ləğv edilməsi. Və təsəvvür edin ki, ermənilərin Laçına və Şuşaya hücum edəcəyi haqqında kəşfiyyat materiallarının çox müsəlləh olduğu bir dövrdə və bu məlumatların aramsız şəkildə və ən müxtəlif mənbələrdən daxil olduğu bir məqamda həmin dövrlər üçün, hətta bəlkə indiki dövr üçün də Azərbaycanda döyüş zərbə qüvvəsi, yəni zərbə qüvvəsi çox yüksək səviyyədə olan özünün taktiki, fiziki, atıcılıq və bütün növlü hazırlıqları üzrə çox yüksək səviyyədə olan 4-3 ay döyüş təcrübəsi olan, eləcə də şəxsi heyətinin mənəvi psixoloji durumu çox yüksək olan bir hərbi hissə ləğv edilir. Laçında olan döyüşən insanların əlinə silah alıb, onları ambara yığıb, qapısını qıfıllayıb, Laçın işğalın cəmi cümlətən 120 insana tapşırmaq və Laçın əhalisinin, eləcə də Azərbaycan digər ərazilərinin əhalisinin təhlükətə qoymağın məntiqi hələ indi də mənim üçün anlaşılan deyil. Əslində mənim üçün anlaşılandır, cəmiyyət üçün biz bunu anlatmağa nədə cəhd edəcək də, nədənsə müəyyən müqamət göstərən qüvvələrin səyi nəticəsində biz həqiqəti ortaya qoya bilmədik. Təbii ki, Laçını saxlamaq olardı. Ən əsas mən bunu qeyd edirəm ki, əgər Laçın və Şuşada olan qüvvələrə etibar olunsaydı, bu əsas yəni yerli əhəmiyyəti, lokal baxımdan mən deyirəm, yəni bu məhəlli əhəmiyyəti baxımdan mən bunu demək istəyirəm ki, o qüvvələrə etibar olunsaydı, Laçın və Şuşa o ərazi işğal olmazdı. İkinci, Laçının işğal səbəbləri, o cümlənin Şuşanın işğal səbəbləri təkcə bu deyil. Yəni siyasi aspektdən biz bunu təhlil etsək görək ki, həmin vaxtlarda respublika xaos idi. Ölkə rəhbərliyi demək olar ki, ərazilərinin işğalı məsələsindən o qədər ciddi məşğul ola bilmirdi. Yəni, məşğul olmağın eyni zamanda subyektiv səbəbləri, yəni ki, obyektiv səbəbləri də vardı. Yəni, xaos, özbaşınalıq, siyasi qalmaqallar, bunlar var idi. Və sanki Laçın, Qubadlı, Kəlbəcər, o cümlənin digər səhərlərində Şuşa, bir rayon bir respublikanın təkbətə döyüşürdü. Bu çox fəlakətli bir şeydir. Yəni, Laçın öz dərdindən başbaşaydı və demək olar ki, o cümlədən Azərbaycanın digər döyüşən bölgələri təkbətək bir rayon olaraq bütün bir respublikanı döyüşürdülər. Bu bizim qüvvələ nisbətində böyük fərq yaradırdı. Bir mənalı bəlli məsələdir. BMT-yə daxil olan ərazisinə daxil olan Azərbaycan və Ermənistan. Hamının gözü qabağında işğal xəttı var. BMT-nin qərarları var, amma beynəlxalq aləm. Ona görə mən hesab edirəm ki, bizim bugün əsas məqsədimiz beynəlxalq aləmdə Azərbaycan münasibətləri ciddi şəkildə təpki göstərərək gəlmək lazımdır. Cəmiyyətin uduşu üçün bir mənalı milli birlik lazımdır. Mən bunu siyasi aspektdən demirəm. Mən siyasətdə deyiləm bu gün. Mən bir millətçi insan olaraq Azərbaycanda olan millətçi kəsimin bir nümayəndəsi olaraq və bir millətçi insan olaraq hesab edirəm ki, bütün uduşlar milli birlikdədir. Siyasi qalmaqallarda çəkilməkdədir. Millətə, vətənə, iqtidarın müxatəti, vicdanı xidmətdədir. Demək gəlsə o aşağıdan, qayğıdan, çaydan düşüb, o da buradan gələcək. 2 saatdan sonra, baxacaq nə vaxt imkanım olacaq. Gəlsəm. Görsəm ki, bunlar bu aşağıda oturuyor. Səni gülləliyəcəm. Bunlar bu dəqiqə gəliblər. Yerinə yetir. Aşağılar, o perevala baxın, bak pereval, pereval. Ben Mayor Rızaevan, komandir zvodam. Afiser batalyonu. Zvodun boyu bana gelirsin. Meydimiz var idi, dünen dövüşe düşmüştük burada. Bu dövüşte... Senefer, bir şehidi aparar. Mayor, bir şehidi neçin nefer aparar? 3 nefer şehidimiz var kardeş. Hele aktarık o birler. Hara gelirsiniz ben. Maşınla aktarırsınız. Maşınla atlarlar. Biz burada düşmüşüz. Gelenden biz burada. Zvodunuz gelir. Gelir bırak biz de bir geçeceğiz.
Maşınlar şimdi bir nefer gelsin kalanınız yere. Saçı kal. Burada. Saçı kal.